Ermənilər Telegram kanallarında müxtəlif saytlarında yazırlar ki, Azərbaycan əskərləri Ermənistanın Sinik rayonunun Şurnuq kəndində post qurublar. 12 ev boşaldılmalı, kəndin bir hissəsi yanvarın 5-inə dək Azərbaycana təhvil verilməlidir. Əskərlərimizin həmin kənddə post qurmasını əks etdirən videoda paylaşıblar. Bəli, həmin ərazidə əskərlərimiz sərhəd xidmətinin hərbi qulluqçuları post qurublar. Lakin ora ermənilərin iddia etdiyi kimi Ermənistan ərazisi deyil. Əslində bura ermənilərin qovulduğu ərazi, Şurnuxun 12 evi də əhatə edən bir hissəsi rəsmən Azərbaycanın Qubadlı rayonunun ərazisidir. Ermənilər 1993-cü ildə Qubadlının işğalından sonra həmin əraziləri Şurnuxun ərazisinə qatıblar, yaşayış qurublar. İndi delimitasiya zamanı bu cinayətlər də özə çıxıb. Rəsmi sərhəd bölgüsünə uyğun olaraq Qubadlının zəbt edilərək Sünik rayonuna qatılan bir hissəsi də geri alınır. Məğrur Salmanov, Musalat TV.